Azərbaycanda daha bir vəkil dünyasını dəyişib. Big Az reporta istinadən xəbər verir ki, 15 saylı vəkil bürosunun vəkili Heydar Əskərov COVID-19'dan vəfat edib. Vəkillər kollegiyasından məlumatı reporta təsdiqləyiblər. 66 yaşlı Heydar Əskərov 17 il vəkillik fəaliyyəti ilə məşğul olub. Qeyd edək ki, son bir ay ərzində Azərbaycan Vəkillər Kollegiyasının üzvləri Əli Əkbərov, Adil İsmailov, Yusuf Seyidov və Tahir Əlirzayev koronavirustan, İdris Qasımov isə uzun sürən xəstəlikdən vəfat edib. Allah rəhmət eləsin.